Ölkəmizdə binalar tikilərkən 8 ballıq zərzələyə davamlılığı da nəzərə alınır. Bunu AMEA-nın nəzdində Respublika Sismoloji Xidmət Mərkəzinin baş direktoru, AMEA-nın müxbir üzvü Profesör Qurban Yetirmişli Xəzər dənizində baş vermiş zəlzələyə dair keçirilən mətbuat konferansında deyib. Onun sözlərinə görə layihələr buna əsasən hazırlanır. Baş direktor bununla yanaşı ölkəmizin zəlzələ zonasında yerləşdiyini xatırladı və nə vaxtsa yenidən yeraltı təkanların baş verə biləcəyini söyləyib. Qeyd edək ki, yerli vaxtla iyulun 4-ü saat 01:00-də Xəzər dənizində zəlzələ qeydə alınıb. Zəlzələ Quba, Xaçmaz, Şabran, Siyəzəndə 6 bala yaxın, Sumqayıt, Abşeron yarımadası və ona yaxın ərazidə 4-5 bala qədər hiss olunub. Təkanların magnitudası 5,5, dərinliyi isə 65 km olub. Dağıntı və tələfat olmayıb.